Hörmətli izləyicilər, İldırım sürətli lokal anti-terror əməliyyatından 2 gün sonra sentyabrın 22-də Ermənlərin sözləşib-müşlər kimi Xancəndi və ətrafdakı rayonlardan Ermənistan'a doğru kütləvi köçə başlaması ilk gündən şübhəli idi. Ölkəmizin politoloq və müşahidəçiləri əbəs yerə şübhələnmirdilər. Əsaslar vardı. Bu hilə və Məkir Dağarcıqlarından hər şey gözlənilirdi. Azərbaycan rəhbərliyi Qarabağda qalmaq istəyən ermənilərə təhlükəsizlik və toxunulmazlıq təminadı verirdi. Üstəlik Rusiya sülh məramlıları da ordaydı. Ötə yandan Avropa ölkələrinin siyasi dairələri də gözlərini bəralıb Qarabağa baxırdılar və olub-kəsən hər şeyin qeydiyyatına aparırdılar. Erməni icmasına qarşı hər hansı bir qanun pozuntusu olsa, anında reaksiya verəcəydilər. Həm də həmin vaxt Azərbaycan ordusunun hissələri və hüquq mühafizə orqanlarının əməkdaşları yaşayış məntəqələrinə daxil olmamışdılar. Yarılmış cəfə xəttinin yaxınlığında təmkinli bir şəkildə dayanmış, qanunsuz zərbə birləşmələrin, terrorçuların silah təhfil verməsini gözləyirdilər. Mülki sakinlərə "sizə filan qədər vaxt verdik, burdan köçməlisiz" deyən, onları haqq hesab çəkməklə təhdid edəni yox idi. Gözlənirdi ki, sıravi ermənilər Artsax nağıllarının bitdiyini anlayaraq Sovet dövründə olduğu kimi Azərbaycan dövlətinin təbəəsi olaraq qalıb yaşamaqda davam edəcəklər. Ancaq onlar birdən belə kütləvi şəkildə Ermənistan adlamağa qərar verdilər. Bu insanların öz iradəsinin qərarı kimi görünmürdü, mütəşəkkil iş oxşuyurdu. Arada Azərbaycanlı jurnalistlərin müsahibə aldığı yaşlı erməni kişi ağzından belə bir söz keçirdi ki, kənd Sovetindən gəlib onlara elliklə köçməyin lazım olduğunu deyiblər. Bağ şübhəli məqam bu idi. Deməli qondarma hökumətin xırdar ağlı məmurları belə o xaosda mülki insanları idarə eləyir, onların əvəzindən qərarlar verirlər. Burada qalmaq olmaz, hamımız getməliyik, deyə. Daha bir şübhəli məqam Köç üstə onların qəribə bir arxayənlığı içində olması idi. Çoxlarında dərin məyusluq yox idi, sanki 1-2 aylığa harasa sezona və ya yaylağa gedirlər, daha sonra qayıdıb gələcəydilər. Əgər həmin günlərdə Azərbaycan tərəfi ermənlərin qarşısını alıb köçmələrinə mane olsa, qışqırıq səsi yenə dünyanı başına götürəcəydi. Azərbaycan ermənləri Gürov götürüb qırmaq istəyirdi. Bu mənzəraları şəkkaçılıqla sey edən bir çox əwvətənlərimiz bu kütləvi köçdə məşrəfli bir niyyətin olduğunu dərhal sezdilər, yazdılar, danışdılar. Rezinə aydın oldu ki, bu o qədər də xauitik köç deyil, mütəşəkkil köç aksiyasıdır. Ermənistana köçənlərin siyahiyə alınması, sonra bu rəqəmlərin şişirdilməsi, daha sonra BMT-ə başdoluğa məqla bir çox nüfuzlu beynəlxalq təşkilatlara müraciət edilməsi göstərir ki, ermənilər bu kütləvi köçdən Azərbaycanın qarşı siyasi alət kimi istifadə etmək, məsələyə güclətli dövlətləri qarışdırmaq istifadə diylər. Söhbətin zorakçılığı ilə departaziyaya etnik təmizləməyə gətiriləcəyi ilk günlərdən bəlli idi. Hoşbəxtlikdən Azərbaycanın hərbi qüvvələri Erməni icmasının təmsilçilərinə güldən ağır söz demədilər, heç kimi döymədilər, təhqir etmədilər. Hamısını qonaq yola salırmış kimi yola saldılar, hələ yolluqsu və qida da payladılar. 30-31 il öncə 101 zülm zillət içində Qarabağan rayonlarından didərgin düşənlər bizimkilərin ermənlərlə bu cür rəftarına qəbuluna bilmirdilər, tənqid eləyirdilər. Ancaq işin içində olanlar bilirdilər ki, bu xalqın məşrəfli başbilənlərinin əlinə nəyin kəsbəb heç bəhanə də vermək olmaz. Budu indi onlar dünyanı ayağa qaldırıblar ki, Azərbaycandan zorakılıqla qovulublar. Ortadansa kütləvi köçkünən başqa heç bir fərq yoxdur. Ermənlər evlərinə hücum edilməsi, həmlaçlarının zorla əllərindən alınması Özlərinin döyülməsi, yaşayış yerlərindən zorakılıqla çıxarılması adına heç bir foto və video görüntülərə malik değillər. Onların 99% Laçın postuna gəlinə qədər Azərbaycanlı həbsçilərləndən heç bir təmasda olmayıblar. Posta sonlara su paylıyıblar, halı pisləşənlərə kömək edibblər. Bunun videoları da var və çoxdur. Hamsı sənəddir. Hətta BMT də təsdiqləyib ki, Ermənlilərə qarşı hər hansı bir təzyiq olmuyor. Ancaq bu belə olmayacaq. Onlar dünyada əsasən Avropada böyük bir təbliğat kampaniyası aparacaq. Həm beynəlxalq təşkilatlardan və ayrı-ayrı dövlətlərdən küllü miqdarda maddi yardım dilənəcəklər. Artıq başlayıblar da, həm də Azərbaycanın milyardlarla dollar həcmində təzminat ödəməyə məcbur edilməsinə çalışacaqlar. Bu da bitməyəcək. Ermənilər qısa bir müddətdən sonra beynaxaq güclərin bayrağı və himayəsi altında yenidən geriə, Qarabağa qaytmağa, status və təhlükəsizlik təminatı almağa çalışacaqlar. Onlar qarşılarına Qarabağda ikinci Kosova yaratmağı məqsəd qoyublar. Açıq görünür. Yalnız onların unutduqları bir şey var. Azərbaycanlılar özlərini onlara qarşı səbrlərin albanlara münasibət etdiklərinin min də birini etməyib. Əksinə nə edibsə onlar eləyib. İndi tam vədəsidir. Viranəyə çevrilmiş Qarabağın rayonlarına görə beynaxaq cəmalərdə 90-lı rəqəmlərlə ifadə olunan təzminat davası açmaq lazımdır ki, həm başlar özlərinə qarışsın, həm də bütün dünya görsün ki, onlar heç də fağır fasıq məxluqlar deyil. Hələ 30 il öncə Almaniyadan didərgin salınmış soydaşlarımızın repatriasiya məsələsi də kozur kimi durur. Hörmətli izleyicilər, Qarabağdan köçən ermənlərin sayı ilə manipulyasiya edən Ermənistan bu yolla həqiqətən mədəni dilənçiliyə başlayıb. 100 minə yaxın Qarabağ ermənsinin Ermənistana gəldiyini açıqlayan Paşinyan hökuməti Azərbaycanın qarşı təbliğat maşınını işə salıb. Halbuki ermənlərin ikinci Qarabağ müharibəsindən sonrakı sayı maksimum 50 min civarında olub. Ermənlərin Qarabağdan köçürülməsi İrvanın əsas planı deyil, deyən Paşinyan Ermənistana ayaq basan hər erməniyyət cib doldurmaq vasitəsi kimi bağır. Az qal onların ölkəyə girişi Toy baram edir. Paşinyan təxminən 8 gün əvvəl hökumətin iclasında bildirmişdi ki, B planına uyğun olaraq Qarabağdan gələn ermənilər üçün 40 minlərdən çox yer hazırlanıb. Onların qida və dərman məsələləri həll olunub. Biz hazırıq deyən Paşinyan körkör, görgör bu hazırlığı dünyadan diləndiyi yardım sayəsində tamamlamağı əməlli başlə ölçü biçib. Qarabağdan köçən ermənlərin qayğısına qalan Paşinyan gecəsini gündüsünə qatıb. Dünya yenə İravana işliyir. 30 il Azərbaycanın haqq səsinə eşitməyən qəlb təsisatları Qarabağdan çıxan ermənlərə yardım üçün Suriya düzülüblər. Qalib Azərbaycanı bu dəfədə 90-cı illərin gözüylə baxırlar. Ailə seçkili ikili standartlar meydan suluyor. Humanitar yardımın göstərilməsində etnik mənsubiyyət, iriq din Hamili əldə bayraq edilər. 1988-93-cü illərdə Ermənistanın əlbəttəcavuzi və işğalçılıq siyasəti nəticəsində Qara Qabağdan və Şərqi Zəngəzurdan didərgin düşən 1 milyona yaxın Azərbaycanlı ölkənin müxtəlif bölgələrinə sığındı. Yarımçıq tikililərdə, çadırlarda, avaqonlarda məskunlaşmalı oldu. Vətən əsrətindən çadırlarda, avaqonlarda can verənlər də oldu. Aclıq, məhrumiyyət çoğunu sağalmaz xəstəliklərə düyçəl elədi. Gürüş üzərində dondu. Dünyaza bu faktlar lal, kör, çar oldu. İl 2023 beynəlxalq donorlar birliyi Qarabağın Ermənistan əsili sakinlərinə yardım edir. Bu donor icması etnik təmizləməyə məruz qalan, ayaq yalın, başaçıx, öz yurt yuvasından qovulan, qanına qəltan edilən Azərbaycanlı məcburi köçkün və qaçqınları ilə bir dəfə yadıs almadı. Bu ermənilər ki, demək olar yaşadıqları evlərin divarlarından başqa hər şeylərini özləri ilə Ermənistan'a daşıyıblar. Azmış kimi Gözəlimxan kəndini zizzi bir içə boğmağa çalışıblar. Dədiyim kimi sadəcə çalışıblar. Biz öz viran torpaqlarımızı da Güdüstana çevirən xalq Dünya yaşadığı torpağı belə mundarlayan Qarnatok göz aç ermənlərə hakimlikdən vaz keçmir Developmentdən danışan Qərbin beyni 90-larda qalıp, inkişafı öz sərhədlərində bir də Ermənlilərə əl tutmaqda görürlər. Başda Fransa olmağı ilə öz kiçik müdafiəsiz bacalarını qorumağa çalışırlar. Bu qorumanın bu gedişdən qəbrə qədər gedəcəyi göz qabağındadır. Makronlar gedəcək bir gün Qərbin Erməni sevgisizə əbədidir. Bu gün də ölkəmizdə hələ də öz evinə torpağına qayıda bilməyən 100 minlərlə insan var, amma onlar ya da düşmür. Heç bir humanitar yardım göstərilmir. Ermənlilərə yardım barədə danışan donor təşkilatlar Azərbaycanlarla bağlı susurlar. Azərbaycan 1993-2019-cu illərdə qaçğın və məcburi köçkünlərin sosial təminatı və digər məsələlərə 10 milyard manat həcmində vəsait xərcləyib. Bəs dünya hansı günə, hansı yana? Biz dünyanın kör gözlərinin açmasını, ədalətlə tanış olmasını gözləyirik. Sentiyabrın 28-isində Mifik Artsağın həmişəlik dəfnindən sonra Ermənistan şizofrenik yasa qərqi olub. Hər cə üzündə timsah göz yaşları heç vaxt əskik olmayan bu toplum matəmdən haçan çıxıb ki? Çünki tarix boyu xoşbəxtliyini başqalarının, özəlliklə də qonşu ağların bədbəxtliyi üzərində qurmağa çalışıb. Az qələ bütün bəşəriyyət özünə borclu çıxarıb, amma həmişə təbəsinlə vurulsa da yenə dərs götürməyib, dincə oturmuyub. İndi növbəti dəfə əlindəki ona məxsus olmayan Geralanla oğurluq Qarabağ sahibinə qaytarılandan ədalət bərpa olmandan sonra ağlaşma qruub. Halbuki sevinməlidilər, çünki haramə gözlədikmiyənlər halal millətlər məsbəb eliyər. Amma kimə deyirsiz? Görün Romella Munatsakanyan ad soyadlı ağılan kəm erməni armenianreport.com-dakı müəllif məqaləsində nə sır saxlayır? Əgər Ukraynaya edilən yardımlardan onda biri Ermənistan ayrılsaydı, Arxaqda nəyincə Türkiyə-Azərbaycan tandemini məğlub eləyə, hətta Bakıya çatıp bayrağımızı ora sancardı. Nə yazısan indi? Bunlar gerçəkdən başlarına gələn bunca fəziya fəlakətlərdən sonra da ağıllanmayıblar. Ağıllanmaq istəmirlər. Sanki zaman Ermənilər üçün dayanıb. Yenə də hamını bezdirmiş köhnə hava, köhnə bayatı. Sən keçmiş müdafiə naziri, hazırda həbsdə yatan David Tonayan, yeni razilərlə uğrunda yeni müharibədən dan vururdu. Bir çoxunuzsa Bakıya tanklar üzərində gəlməyə xəyal edirdiniz. Hansı tanklarınki salamaq qalanları 44-cü ilin Vətən müharibəsindən sonra Faytaxdımızdakı Hərbi Gənimlər Parkının daimi sakinlərinə çevrilib. Əgər bu parkı İndistan-Fransa istehsalı hərbi texnika hesabına zənginləşdirmək fikriniz varsa, Hancəndən sonra qədim Türk yurdu İravanda da Azərbaycanın bayrağının dalğalanmasını istəyirsinizsə, etirazımız yoxdur. Heyrət biz də bunlar nə yiyir, nə içir görəsən. Doğrudan da münatsakaniyanlar var ikən, burnundan uzağı görməyən erməni siyasətbaz rəhbərlər, erməni lobbisi və terrorçu xistədli allahsız kataloqistləri olan yerdə erməni xalqına düşmən lazım deyil.